Və sonda, Rusiya paytaxtında Oddıq Ləjə 2021 beynəlxalq turizm sərgisi fəaliyyətə başlayıb. 21 ölkənin iştirak etdiyi sərgidə Azərbaycanın turizm potensialı Şuşa Qarabağ stendinə nümayiş olunur. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Pandemiya dövründə qlobal turizm asta templərlə bərpa olunmağa başlayıb. Moskvada keçirilən beynəlxalq turizm sərgisi də qlobal turizmin pandemiya şərtlərinə uyğunlaşması baxımından xüsusi əhəmiyyət daşıyır. 21 ölkənin iştirak etdiyi sərgidə ölkəmiz ayrıca stendlə təmsil olunur. Bizdə xizək olan kurortlara da öz marağını göstərək, Şardağ, Tufandağ, Ağbulağ kimi xizək kurortlara olan artıq səyahət etmək istəyirdilər. Uzun müddətdən sonra, pandemiyadan sonra yeni bir məhsullarla da biz çıxmışıq. Yeni regionlarda yeni məhsulların təqdim edilməsilə biz bugünü burada göstəri keçirdik. Bizim üçün xüsusi bir fəxirdir ki, biz görürsünüz Qarabağ stendini də gətirmişik. Ümumən Azərbaycan regionlarının potensialından Şəki, Qəbələ, Naxçıvan, sağlamlıq turizmi, müxtəlif məhsullarımız barəsində məlumat verib və biz görürük ki, maraq böyükdür. Sərgi çərçivəsində Azərbaycanın turizm potensialı imkanlarına dair panel müzakirə təşkil olunub. Tədbirdə işğaldan azad olunmuş ərazilərin turizm potensialından səmərəli istifadə istiqamətlərində işlər görüldüyü tədbir iştirakçılarının diqqətinə çatdırılıb. Avropanın ən böyük turizm sərgilərindən hesab olunan Moskva Beynəlxalq Turizm Sərgisinin ən önəmli məqamı işğaldan azad olmamış Şuşaya ayrıca stendin həsr olunmasıdır. Bu isə tam sürətlə inşaat bərpa işlərinin getdiyi Şuşanın yaxın gələcəkdə Azərbaycanın möhtəşəm turizm mərkəzlərindən birinə çevriləcəyindən xəbər verir. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.